Bizi narahat edən yanlış düşüncələrimizin birinci qismi mükəmməlcilik bəzən adlanır, ya hamısı, ya da heç biri. Adətən insanlar hər hansı bir münasibətdə, istər özünə qarşı olan münasibətində, istər ətrafda olan hər hansı bir mövzuya qarşı olan münasibətində belə bir mükəmməlçi fikirdə olur. Bəzən hər hansı bir şeyin tam olaraq ya olmasını, ya da ümumiyyətlə olmamasını istəyir. Yəni hər şeyə ya hamısı, ya da heç biri olaraq baxmaq məcburiyyətində özünü görür. Halbuki heç də dünya həyatı belə deyil ki, bir şey ya tam olaraq olmalıdır və yaxud da heç olmalı deyil. Bəzən bir şey az ola bilər, bəzən bir şey çox ola bilər. Əslində biz bir şeyin az və ya çox ola bilməsinə nəzarət edə bilərik. Amma əgər bir şeyin tam olaraq olması və yaxud da heç olmamasını biz nəzərə alsaq, bu insanın ruhsal olaraq narahatlığına, ruhsal olaraq gərginliyinə səbəb ola bilər. Məsələn, təsəvvür edək ki, bir tələbə hər hansı bir ali məktəbə imtahan verir və təbii ki, indi ali məktəbə imtahan zamanı ən yüksək bal 700 baldır da. Və tələbə qarşısına belə bir məqsəd qoyur ki, ya mən 700 bal toplamalıyam və ali məktəbə daxil olmalıyam, ya da ümumiyyətlə mən imtahan verməyəcəm və ali məktəbə daxil olmayacam. Belə tərzdə insanın özü ilə münasibət qurması, bu düşüncə altında insanın rəftar etməsi təbii ki, onun həddən artıq gərgin olmasına, həddən artıq narahat olmasına, təşviş içində olmasına və bu alınmadığı təqdirdə dərin bir depressiyaya düşməsinə səbəb ola bilər. Ona görə də insan hökmən hər şey yüksək həddə olmalıdır deyə bir düşüncə ilə davranmalı deyil. Bəzən bizim çox zaman narahat olmağımızın kökündə bu dayanır.